Mən öz xalqımın yanındayam və hər yerdə xalqıma dəstək verəcəm. Axaras xəbər verir ki, bu sözləri Türkiyədə yaşayan Lotuq Quli ləqəbli Azərbaycanlı oğru Nadir Səlifov bildirib. O bu fikirləri Azərbaycanlıların müxtəlif ölkələrdə ermənilərin hücumlarına məruz qalması kontekstində yazıb. Nadir Səlifov əlavə edib ki, Azərbaycanlılara Rusiya və digər ölkələrdə lazımı dəstək verəcək. Qeyd edək ki, Ermənistanın 12 yılda Tovuz istiqamətində törətdiyi hərbi təxribatdan sonra xaricdəki ermənilər müxtəlif ölkələrdə Azərbaycanlılara qarşı hücumlar təşkil etməyə başlayıb. Bu hücumlar Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərində və Belçikanın paytaxtı Brüsseldə görünməmiş zorakılıqla müşayiət olunub. Hazırda bu məsələ dünyanın gündəmindədir. Ermənilərin əməlləri pislənilsə də, onların yeni hücumlar planlaşdırdıqları barədə xəbərlər var. Əziz izləyicilər, əgər kanalımıza abunə olmayıb,